Qıraş Vilayət Eyvazovun iynəsini nətər vurmuşamsa, indi də həmin bu nazir gündə bir atasını efirə çıxardıb mənə qarşı danışdırır. Gəlin baxaq görək Vilayət Eyvazovun ikinci atası nə deyir? Mehman Hüseynov, biz 1992-ci ildə və antiterror əməliyyatlarında polislərimizi ön cəbhədə gördük. O zaman siz haradaydınız? Vilayət Eyvazovun ikinci atası deyir ki, Mehman, bəs polislər antiterror əməliyyatlarında vuruşanda sən haradaydın? Cavab verirəm. İlham Əliyevin xəstə oğlu Heydər Əliyev həmin o vaxtlar harda çöplədirdisə, Mehman Hüseynov bax orada çöplədirdi. Mehman Hüseynov, səni o avadanlıqları nə ilə almısan? Sən sanki özünü xalqı sevimlisini kimi yapışdırmaq istəyirsən. Xeyr, əsla bu belə deyil. Nazirimizin ikinci atası soruşur ki, Mehman, bəs yaxşı, bu mikrofonları, kameraları hansı pulla almısan? Mən Vilayət Eyvazovun arvadından fərqli olaraq bütün kameraları, mikrofonları öz pulumdan almışam. Amma Vilayət Eyvazovun arvadı lifçiklərini, tumanlarını, şalvarını, paltarlarını bu cəmaatın və şəxsən Mehman Hüseynovun pulu ilə alır. Aydındır?